Harda qaldın sən? Özü də bu nə bəzəmisən bu makyaj? Kimə bəyəndirəsən ha özünü? Anava bəyəndirəcəm. Başa düşmədim. Mamanla görüşməyəcək, ona görə hazırlaşmışam da. Ay Fidan, kimə baxsan sən elə? Şaxta babaya baxıram. Oba, Şaxta baba. Mən Şaxta baba ilə xəyanət hə? Nə qədər vaxt sevgilisiz ha? Nə sevgilisi Şaxta baba, yeni il. Mən bilirdim, sən bilirdim sugar daddy axtarırsan. Bu arada başa düşmədim. O story qoydun mahnını kimə ünvanlamısan? Bu mahnını deyirsən? Hə, bu mahnını. Kimə ünvanlamısan o mahnını? Kimə göndərmə eləyə bilərəm? Yeni il mahnısıdır da. Mən bilirəm, sən kiməsə onu ünvanlamısan, yeni ildə falan anıların olub, hə? Hə, Şaxta babaya ünvanlamışam. Bayaqdan bilirdim elə. Yaxşı qızı görüşərik. Kimdən görüşürsən ha sən? Əfsanə ilə görüşəcəm. Mən sənin o qızla görüşməyini istəmirəm. Niyə? İstəmirəm də o qızla görüşməyini. Yaxşı biridir axı. Yaxşı biridir, qəşəng biridir. Hər dəfə sən onunla görüşəndə mən də yanında olanda falan ağlım onda qalır, onu düşünürəm. Çox qəşəngdir. Ona görə də istəmirəm sən onunla görüş. Səni öldürərəm Ayaz, düş qabağıma görüm. Qəşəng qızdır da, neyniyim? Qəşəngdir Allah.